Son günlər ölümlə nəticələnən yol qəzalarının sayında artım müşahidə olunur. Təəssüf ki, yüksək sürət yollarda can almaqda davam edir. Bəs qəzalardan yayılmaq üçün hansı tədbirlər görülməlidir? Necə edək ki, sürətin qurbanına çevrilməyək? Suraxanıda baş verən yol qəzası zamanı 2 nəfər ölüb, 1 nəfər xəsarət alıb. Bugün də paytaxtda bir neçə avtomobil qəzası qeyd alınıb. Böyükşor gölü üzərində baş verən yol qəzası zamanı avtomobil 2 yerə parçalanıb. Bayraq meydanı yaxınlığında isə 3 avtomobil bir-birinə çırpılıb. Hər iki qəza zamanı xoşbəxtlikdən xəsarət alan olmayıb. Məlumata görə yeni il daxil olandan bugünə qədər avtomobil qəzası zamanı 10-dan çox şəxs dünyasını dəyişib. Yüksək sürətlə əlbəttə idarə etməsinlər, diqqətli olsunlar, yol hərəkət qaydalarını pozmasınlar. Harasa tələsən olur, harasa nəsə işinə dalıcan gedən olur. Ona görə də hadisə törənir, sonra da baxırlar, peşmançılıq hissi keçirdirlər. Yol qaydalarına riayət eləsələr, məncə elə bir hadisələr çox da olmaz. Sadəcə olaraq insan evindəkilərə fikirləşməlidir. Baş dövlət yol polis idarəsində hesab edirlər ki, son günlər insan tələfatı ilə nəticələnən ağır qəzalar əksəriyyətin gileyləndiyi tıxac və sıxlıqlarda deyil, sürətli yollarda və qayda pozuntuları nəticəsində baş verib. Sürücülərin, piyadaların və ya sərnişinlərin hərəkət qaydalarına ciddi yanaşmaması faciələrə yol açır. Əksəriyyət qayda qanunun olmasını istəsə də, təəssüf ki, bunu özündən yox, başqalarından tələb edir. Amma yenə də qəzalarla bağlı əsas problem sürət həddinin aşılmasıdır. Bəzən aşağı sürətlə edilən qayda pozuntusu zamanı da qəzalardan yayınmaq mümkün olmur. 2022-ci il 11 ay ərzində baş vermiş yol nəqliyyat hadisələrinin nəticəsində 624 yol nəqliyyat hadisəsi məhz nəqliyyat vasitəsindən sürət həddinin aşılması nəticəsində baş verib. Və qeyd edim ki, həmin hadisələrin nəticəsində 374-dən çox insan həyatını itirib, 449 nəfər müxtəlif dərəcələri xəsarət alıb. Mübariz Ağayev həmçinin bildirdi ki, bayram günlərində səfərə hazırlaşan sürücülər İlk növbədə nəqliyyat vasitələrinin sazlığına diqqət yetirməli, hərəkət zamanı təhlükəsizlik kəmərini təkcə özləri deyil, sərnişinlərin də bağlamasını təmin etməlidirlər. Uzaq məsafə qət edərkən, hər 2-3 saatlıq fasiləsiz hərəkətdən sonra qısa müddətli də olsa istirahətə vaxt ayrılmalı, nəqliyyat vasitəsinin texniki vəziyyətinə diqqət yetirilməlidir. Elşad Bayramoğlu, Ceyhun Tarverdiyev, Zümrüd Tahir qızı, ATV Xəbər.